biz davam edirik nağar vaxtlı proqramına. Burğladığımız kimi nağar vaxtlı proqram bu saatın sonuna də ifirdə olacaq. Vətənin 3-cü iş günü də dinəcilərimiz, xalazanarfa ailəsini aralından dinəcilərimiz var, süfrə başında əyləşənlərimiz var. Həlbinizə nuş olsun deyirik. Yollarda hərəkətin pik olduğu saatlarda odur ki, proqramımızın bu məqamında da səssənə vurğulamaq istəyirik ki, Əziz dinəcilərimiz, xüsusən sürücülərimiz, piyadalarımız, sərnişinlərimiz çox diqqətli olun yollarda. Ümumiyyətlə günün hər dəqiqəsində, hər saatında diqqətli olmaq lazımdır. Hələ-hələdək Hərəkətin Muxtar Respublikası ərazisində pik olduğu dəqiqələrdə, saatlarda bu diqqət bir əvə keç artırılmalıdır. Hər birinizə xoş tədqiqatlar arzulayıb proqramımıza başlayırıq. Nədən danışacağıq əziz dinəcilərimiz? Hər birimizin evində mobil telefonu var və bu mobil telefon Wi-Fi şəbəkəsinə istərsemiz qoşulubdur. Wi-Fi şəbəkəsinin olması üçün hər birimizin evində ümumiyyətlə Simli telefonun olması önəmli rol oynayır. Yaxındakı izləyicilərimiz Wi-Fi mütləq olmalıdır. Debele, simli telefonlardan istifadə edən dinləcilərimiz, heç də az deyil abonentlərimiz sayı gündən artmaqdadır. Bəzən olur ki, internet üzərində müəyyən problemlər yaranır. Bunların aradan qaldırılması istiqamətində də təbii ki, işlər həyata keçirilir, yeni nəsil texnologiyalar quraşdırılır. Bu səhiyyəyə birbaşa nəzarəti Rabitə və Yeni Texnologiyalar Nazirliyi həyata keçirir, dinləcilərimiz. Təsdiq edək ki, Rabitə və Yeni Texnologiyalar Nazirliyi inkişaf istiqamətində bir çox işlər görülür. Yeni nəsil ağların quraşdırılması istiqamətində işlər hazırda davam edir verilir. Fiber optik kommunikasiya xətlərinin burda internet üzərində önəminə xüsusilə vurğulamalıyıq. Qurumların rəsmi internet səhifələri var bu istiqamətdə. Bu rəsmi internet səhflərinin yaranması istiqamətində işlər yenə də davam etdirilir və bunların ən başlıcasının başında isə bir məsələ durur, kadr hazırlığı. Əgər ki kadr yoxdursa, təbii ki bu sahələrin inkişafını söhbət gedə bilməz. Ona görə də kadr hazırlığı daim diqqətdə saxlanılan əsas məqamlardan biridir. E, Yergəlmişkən izinizə çalırıq. Mən onu da vurğulamaq istəyirəm ki, bu yağınlarda çox maraqlı bir məlumatı biz sizin diqqətinizə çatdırdıq. Deməli nədir bu məlumat? Deməli bu IVE texnologiyası Azərbaycan Məhdud məsuliyyətli cəmiyyətə e, Naftçalanımızda e, bir sıra işlərə başlayıb artıq. Bu barədə də sizə məlumat verəcək proqramımızın gedişatı ərzində. Deməli, qeyd etdiyimiz mövzularla bağlı suallarımıza cavablandıracaq Şəxs, İrabit və Yeni Texnologiyalar Nazirliyi Məsləhçi Hüquqşünası Aygül Mirzeyevadır. Hazırda ilə onunla söhbətimizə keçmək istəyirəm. Aygül xanım, hoş gəlmisiniz studiyamıza. Çox şəxdik, şədik, necə, sağ olun, hoş gördük Səlif xan. Necəsiz? İşlər necə gedir? İnşallah yaxşı. İsti yay günlərində belə deyək, hələ-hələ də insanlarımızın əksəriyyətinin məzuniyyətə çıxdığı, ili məzuniyyətlərini götürdüyü və yaq da istirahatı çəkildiyi vaxtlarda məncə hər kəsin bütün nazirliklərinin işçilərinin işləri daha da artmış olur. Bu mənalı da İnternet və yeni texnologiyalar Nazirliyinin işlərində işləri artıbdı. Çünki e, hər kəs istəyir ki, əgər e, evində oturubsa, internetdən istifadə edirsə, heç bir problem yaranmasın və bu problemlərin yaranmaması üçün də təbii ki, e, nazirliyin adı çəkilən nazirliyim və nazirlikçilərinin üzərinə böyük məsuliyyət düşür. Ayğhan, mən qeyd etdim. Rabitə və yeni texnologiyalar sahəsində inkişaf istiqamətində bir sürü işlər görülür. Lestirəm əvvəlcə görülən işlər barədə məlumat verədikdən sonra. Bəli, Sədirxan, düz qeyd elədiniz. Bu gün Yəni ə, həm ə, fəsil baxımından, həm ümumiyyətlə insanların ə, həyat tərzinə dəyib, əsas həyatın belə deyək, əsas hissəsinə çevrildiyindən internetə olan rabitə sahəsində olan tələbat yüksəldiyindən bu sahədə biz də fəaliyyətimizi daha da gücləndiririk. Yəni elə istiqamətdə qururuq ki, vətəndaşların tələbatını ə, belə deyək, tam şəkildə ödəyə bilə. Yəni. Bununla yanaşı qeyd etmək istəyirəm ki, Naxta məhdər respublikasında həyata keçirilən sosial iqtisadi islahatlar rabitə və intexnologiyalar sahəsinin inkişafına da əsaslı zəmin yaratır dır. Belə ki, ə, ən müasir texnologiyaların tətbiq edilməsi ilə telekommunikasiya xidmətlərinin çeşidinin və keyfiyyətinin artırılması istiqamətində ardıcıl tədbirlər görülmüşdür. E, Muxtar Respublikanın sosial iqtisadi inkişaf fonunda əhalinin, həbə-leğəniyə daxil olan fərdi yaşayış evlərinin artımı e, yeni abonentlərin də e, rabitə e, internet xidmətləri ilə ə, əhatə olunmasını aktual hala gətirmişdir. E, Naftçalanov distukası Ali mənsə sədrinin diqqət və qayğısı ilə yanvar ayının 14-də Detallı olaraq bunları qeyd etmək istəyirəm ki, Şərir rayonunun Çərçəbəğən kəndində yeni rabitə evi istifadəyə verilmişdir. 672 nömrə tutumlu yeni nəsil avtomat telefon stansiyası quraşdırılmışdır. Əhalinin genişzolaqlı internet xidmətləri ilə təmin olunması məqsədi ilə ıı, bu dövr ərzində Şərir, Ordubad, Şahpuz, Babəc və Sədərəş rayonlarının bir neçə kəndlərində fəaliyyət göstərən avtomat telefon stansiyalarının internet tutumları artırılmışdır. Nəticə itibari ilə 1500-dən artıq istifadəçinin genişzolaqlı internet xidmətinə olan tələbatın ödənilməsinə imkan yaranmışdır. E, gündəlik daxil olan müraciətlərə əsasən isə abonentlər yüksək sürətli sürətli ADSL internetlə təmin olunurlar. E, hər halda günümüzün reallığı budur ki, özümüzü, evimizi, telefonumuzu, mobil internetsiz, mobil telefonsuz və internetsiz təsəvvür etmək qeyri-mümkündür. Çünki biz hətta işdə, oturduğumuz yerdə yeni-yeni ölkə gündəminə, bağla, gündəmi ilə bağla və ya bölgə, yaşadığımız bölgə ilə bağlı məlumatları məs internet üzərindən alır. Bu mənada internetin əhmiyəti çox böyükdür və bu sahədə gəlin infrapdəki internet belə deyək, quraşdırılmasında bir aralar muxtar respublikamızda problem var idi. Mənim yadıma gəlir, Naxtəvan'da yeni-yeni internet ıı, artıq çəkərkən dialaf fasiləsi ilə biz qoşulurduq hə. evlərimizdə internetə və ıı, heç də sakitdəki dinləyicilərimiz arasında xatırlayanlar yaxşı olar. Deməli ıı, artıq ıı, ev telefonundan zəng gəlirdisə dialaf fasiləsi ilə qoşulduğumuz, bir çətinliklə qoşulduğumuz, demək kəsilmələri yoxdur. Yenidən qoşulmaq olmalı idi, xətlər yükləndikdə, demək olar ki, ıı, insanların əsəb sistemində hətta ki orlanmış olurdu, çünki ıı, gördüyün iş artıq yarda saxlamış, saxlamalı olurdu, məhz də müəyyən bir fasilə verməli olurdu. Bu mənada həqiqətən də çətinliklər var idi, amma Ə e, indi hərbimizin əlinin altında e, internet var və elə yerə gəlmiş ki, mənim qarşımda bir e, kompüter var və bu kompüter vasitəsilə mən hazırda internetə qoşulmuşam və e, gəlmiş ki, məna gəlinim ki, bir baxılar təxminən 3-4 ay bundan 3-4 ay bundan əvvəl e, deməli Muxtar Respublikada internet səhisində bir sıra problemlər yaşandı və bu problemlərin aradan qaldırılması istiqamətində addımlar atılmış oldu. E, təbii ki, e, mövcud problemlərin əksəriyyəti həll olunmuş oldu. E, amma qalan problemlərin ortadan qal qaldırılması istiqamətində də müəyyən addımlar atılır. Bu mənada yeni nəsil avadanlıqların quraşdırılması önəmi çox böyükdür. İstər bu məsələyə də nəzər salın. Bəli, qeyd etdiyiniz problemlər, yəni mütəmadi olaraq problemlərin aradan qaldırılması üçün yəni müvafiq tədbirlər görülür, həyata keçirilir. Yəni bu sahədə belə deyək, xüsusi diqqət göstərilir. Eyni zamanda əhalinin rabitə xidmətlərinə olan tələbatın ödənilməsi məqsədi ilə sizin də qeyd etdiyiniz kimi yeni nəsil avadanlıqlar quraşdırılır. Bunlarla yanaşı Muxtar Respublikanın şəhər, rayon mərkəzlərində, kəndlərdə aparılan quruluduluq işləri çərçivəsində xətt təsərrüfatında əsaslı təmir işləri aparılır, kabel kanalizasiya qurğuları inşa edilir, hava rabitə xətləri yeraltı xətlərlə əvəz olunur. Bir sıra ə, yerlərdə isə uzun müddət istismar olunan, müxtəlif səbəbdən yararsız vəziyyətə düşən taxta dirəkləri dəmir dirəklər, dəmir dirəklərlə əvəz olunur. Müxtəlif tutunmu yararsız kabellər yeni kabellərlə dəyişdirilir. Yeni abonent qutuları və palayıcı şkaflar əlavə edilməklə rabitə xətlərində olan digər nasazlıqlar aşkar olunaraq bərpa edilir. Əlaqə sahəsində həyata keçirilən kompleks tədbirlərin davamı olaraq qeyd etmək istirdim ki, Naxçıvan istəyirəm ki, Naxçıvan şəhərinin Qaraçuq kəndində 256 nömrə tutumlu, Babəş rayonunun Nehrəm qəsəbəsində 256 nömrə tutumlu, Şahpuz rayonunun Bakı küçəsində isə 448 nömrə tutumlu yeni avtomat telefon stansiyalarının quraşdırılması istiqamətində müvafiq işlər həyata keçirilib. Belə ki, dəmirdirəklər basdırılaraq rabitə xətləri texniki normallara uyğun vəziyyətə gətirilib, müxtəlif tutumlu yeni kabellər çəkilib. 2022-ci ilin ötən dövrü ərzində müxtar respublikada əhaliyə rabitə və internet xidmətlərinin göstərilməsi uğurla davam etdirilmişdir. 8 zəyəxın abonent yeni stansiya stasionar telefon xətti ilə, 2400-dən artıq abonent isə ADSL, yəni asimetrik rəqəmsal abunəçi xətti, yəni internetlə təmin olunmuşdur viber optik kommunikasiya xətlərinin çəkilməsi e, istiqamətində işlənəcəyəcək. Bəlsədəxan bu istiqamətdə də e, tədbirlər e, demək, e, yəni həyata keçirilməkdədir, davam edir. Belə ki, Muxtar Respublikada fiber optik e, telekommunikasiya xətlərinin çəkilməsi istiqamətində Bəsə zəruri tədbirlər ə, ə, davam etdirilir ki, optik şəbəkənin genişləndirilməsi, inkişaflandırılması evlərə də optik kabelin çəkilməsinə imkan və yaratmışdır. Naftçıvan şəhərində həyata keçirilir. Daha geniş bir internet deməkdir. Ə, bəli, bəli. Naftçıvan şəhərində həyata keçirilən evlərdəki optika layihəsi çərçivəsində mənzillərə fiber optik xətt çəkilməsi davam etdirilmişdir. Belədir gənclər şəhərdi, yaşayış ə, komplekslərinə fiber optik xətlərinin çəkilməsi üçün zəruri tədbirlər görülür. Naftçıvan texnikası Rabitə və İnkişaf Nazirliyi ilə bu taqlobal enerji şirkəti ilə bağlanmış müqaviləyə əsasən telekommunikasiya şəbəkəsi qurularkən Prismion Group şirkətinin Draka markalı yüksək keyfiyyətli kabel məhsullarından istifadə olunur. Ə, belə ki, istifadə olunan həmin kabellər İtaliya keyfiyyət standartlarına və Türkiyə istehsal gücündə naqsa müxtəlifliyi üçün xüsusi olaraq istehsal olunur. İnşaf etmiş dünya ölçülərində də istifadə olunan o da davamlı, yüksək keyfiyyətli Prismion Draka kabellərindən fiber optik xətt çəkilişində yeraltı və ə, rabitə xətlərinin, ə, hava rabitə xətlərinin açılması zamanı istifadə olunur. E, qeyd olunan yanaşı əlavə olaraq qeyd etmək istəyərdim ki, nazirliyin aid mütəxəssislərinin iştiraki ilə rayon mərkəzlərində və çətlərinin çətlərində e, mütəmadi olaraq monitorinqlər aparılmış, e, istismar zamanı rabitə xətlərində olan nasazlıqlar aşkar olunaraq e, bərpa edilmişdir və bu, bu proses mütəmadi olaraq davam etdirilir. Və e, biz bir vaxtlar mənim yadıma gəlir ki, hər hansı bir ünvan haqqında məlumat almaq istəyirdiksə, həmin ünvanın mütləq verilməli idi. Amma bu gün tutaq ki, muzeyə getmək istəyirik və muzey haqqında heç bir məlumatımız yoxdur. Bə əlimizdən e, altında internetin olması bunun üçün kifay kifayət idi. Çünki Birbaşa elə həmin muzeylərin tutan ki, biz muzeylərdən söhbət Bəli. açırıq. Demə, misal göstərmək istəyirəm. Muzeylərin özlərində rəsmi internet səhifələri var. Həmin internet səhifələri vasitəsilə biz elə virtual səyahət edə bilərik muzeyin özünə. Daha sonra gedib təbii ki, həmin muzeyə görə bilərik. Bu pandemiya dövründə internetin və rəsmi internet səhifələrinin, qurumların rəsmi internet səhifələrinin önəmini daha çox ortaya çıxarmış oldu. Bəli. Çünki insanlar evdən eşiyə çıxmaq istəmirlər, mövcud pandemiya ilə bağlı olaraq və yaxud da ki, ehtiyatı əldən verməyə istəmidlər. Bu mənada həqiqətində qurumların rəsmi internet səhifələrinin əhmiyəti həmin zaman daha mütəşəkkil formada ortaya çıxmış oldu. Mən sizdən elə qurumların rəsmi internet səhifələrinin yaranması istiqamətində görülən işləri də soruşmaq istəyirəm, çünki hal-hazırda bildiyim qədər də bu istiqamətdə işlər bəli, davam, etdirilir. davam etdirilir, bəli. E, qeyd etdiyinizi əlavə olaraq, e, e, yəni qeyd etmək istəyirəm, əlavə etmək istərdim ki, Naftxanot texnologiyalar Nazirliyinin proqramçıları tərəfindən e, 9 qurumun e, rəsmi internet səhifəsi hazırlanıb təqdimatı keçirilib. Belə ki, Naftçivan Muxtar Respublikasının Nazirlər Kabineti ilə Çən Əsərfat Nazirliyinin, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin, Anti-insan və İstəhlac bazarına nəzarət üzrə Dövlət Xidmətinin, Mərkəzi Seçki Komissiyasının, Rəssamlar Birliyinin, Naftçivan Biznes Mərkəzinin və Şəh Qapısı qəzetinin rəsmi internet səhifələri dizayn, quruluş və məzmun cəhətdən təkmilləşdirilmiş, elektron xidmətlərin həcmi genişləndirilməklə Yeni bölmələr əlavə olunmuşdur. Belə ki, həmin saytlar həm funksionallıq, həm də məzmun cəhətdən əvvəlki versiyalarla müqayisə aparıldıqda görmək olar ki, həmin yeni versiyalar daha təkmilləşdirilmiş və yeni informasiyalarla zənginləşdirilmiş şəkildə hazırlanmışdır. İstifadəçi rahatlığını təmin etmək üçün yeni saytlar müasir üslubda tərtib olunmuşdur. Məsələn, əvvəl planşetdə və ya noutbukda və ya şəxsi PC kompüterlərdə və mobil telefonda eyni şəxsi də saytları e, görmək mümkün deyildi, amma indi hazırlanan saytların forması o şəkildə hazır, elə üslubda tərtib olunubdur ki, hər bir istifadəçinin kompüter, planşet, mobil telefonu fərq etməz, hər bir e, həmin avadanlığın ekran ölçülərinə uyğun şəkildə hazırlanmışdır və ə, təbii ki burada önəmli olan bir amil də var, kadr hazırlığı. Yəni bütün bunların görünməsi istiqamətində kadrların olması çox önəmli bir faktordur. Əgər bir sayda kadr yoxdursa, təbii ki o sayda inkişafdan söhbət ümumiyyətlə gedə bilməz, Aygül xanım. Hə. Və biz ye qurumların yeni rəsmi internet səhifələrinin yaradılmasına dəvanışırıqsa və yaxud da fiber optik e kommunikasiya xətlərinin çəkilməsinə, yeni nəsillə avadanlıqların quraşılmasına söhbət açırıqsa, deməli kadrın olması burada daha labit bir fakt kimi orda üşmüş olur. Və bildimədən qədərlə kadr hazırlığı ə, istiqamətində işlər, ə, yəni yekunlaşdırılmayıb, bu istiqamətdə işlər bundan sonra səli. da davam etdiriləcək. Tutam ki, mən biraz bundan əvvəl Vayvay Acıbəyjan Mətnə təhsiliyyət cəmiyyətinin məsnaqçıvanda bu günlərdə gördüyü işlər haqqında, keçirilən hə -hə. təlimlər haqqında qısacə olaraq bəli. bir cümlə ilə vurğuladım, amma istəyirəm siz də bu barədə bir qədər geniş məlumat verəsiniz. Sədər hazırlığı hansı istiqamətdə davam etdirilir? Bəli, Sədir xan, cəzə versəz bu barədə fərlə danışmaq dəyərincə. Deməli, siz də qeyd etdiniz ki, bu sahədə e, rabitə xidmətlərinin, e, telekommunikasiya xidmətlərinin, yəni yüksək səviyyədə internet xidmətlərinin yüksək səviyyədə göstərilməsi üçün, hətta keçilməsi üçün kadr hazırlığı, e, yəni ən önəmli faktorlardan biridir. Belə ki, Naxçıvan Muxtar Respublikası Rabitə və İnkişaf Texnologiyaları Nazirliyi tərəfindən qeydə alınan dövrdə kadr e, hazırlığı diqqət mərkəzində saxlanılmışdır. Belə ki, 2022-ci ilin iş planına əsasən Ordubad, Şahbuz, Cufa e, və e, Cüngəli rayonu rabitə idarələri idarə lərinin müvafiq peşə ixtisasına malik olmayan əməkdaşları ixtisas artırma kurslarına cəlb olunublar. Bununla yanaşı Nazirlik tərəfindən işçilərin zəruri peşə istiqaməti üzrə biliklərinin artırılması istiqamətində müvafiq tədbirlər həyata keçirilir. Bu məqsədlə onlayn kurslar təşkil olunur, bəin, təlimlər keçirilir. Bəin. Belə ki 2022-ci il müvafiq dövrlərində Microsoft korporasiyasının Azərbaycan nümayəndəliyi və Huawei Technologies Azərbaycan məhdud məsuliyyətli cəmiyyəti tərəfindən dünyanın qabaqcıl texnologiyaları, beşe texnologiya ləri, əşyaların interneti, süni intellekt haqqında. Eyni e, zamanda DevScope e, Məhdud Məsuliyyətli Cəmiyyəti tərəfindən isə proqramlaşdırma, e, iri həcmli verilənlər, maşın öyrənməsi və süni intellekt kimi sahələrdə biliklərin inkişaf etdirilməsi, informasiya təhlükəsizliyi üzrə e, maarifləndirilmənin artırılması və kibertəhlükəsizlik risklərindən qorunma üsulları banklarda informasiya sistemlərinin təhlükəsizliyinin təmin edilməsi və bank əməliyyatlarının aparılması zamanı zərər verici proqram təminatlarına müdafiə üsulları mövzusunda ə, ə, təlimlər keçirilmişdir. Qeyd olunan yanaşı, aprel ayı ərzində Naftçivan Xəftə rivskası Rabitə və Yenixnologiyalar Nazirliyinin təşkilatçılığı ilə Azərfon Məhdud Məsuliyyətli Cəmiyyəti tərəfindən Naftçivan Dövlət Universitetində nazirliyin hamilində olan tələbələr üçün Mobil rabitənin əsasları adlı nazirliyin və Dövlət İmtahan Mərkəzinin və Daxili İşlər Nazirliyinin bircə təşkilatçılıq ilə Muxtar Respublikada fəaliyyət göstərən idarə, müəssisə və təşkilatlarda işləyən əməkdaşlar, amaşdlaşdır və orta ixtisas polis məktəbinin məşt, kursantları üçün Naxçıvan Muxtar Respublikasının dövlət qurumlarında informasiya təhlükəsizliyi mövzusunda və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə bircə əmək müavizəsinə dair ümumi tələblər mövzusunda seminarlar keçirilmişdir. Əlavə olaraq bunda qeyd etmək istirdim ki, istərdim ki, Bota Global Enerji şirkətinin mühəndisi tərəfindən Nazirliyin aparatının və tabeli qurumların Naftçala nöqtə suqasının radio-televiziya ötürücü mərkəzinin mühəndisləri və texniki işçilərinə yeni alınmış telekommunikasiya avadanlıqlarının istifadə qaydaları öyrədilmişdir. Belə ki, təlimdə Nazirliyə alınmış Almaniya istehsalı olan Rohde Schwarz Spectrum Rider analizatoru, yeni alınmış HI400 WiFi F markalı aşağı təziq lərdə təhlışan radio ötürücü avadanlıqların spektr ölçmələrini ölçmək üçün anten modulu ilə dəstəkləşdirilmişdir. Bu da müxtəlif bucaqlar arasında radio və televizya proqramlarının yayım vəziyyətinin yoxlanılması və aşağı tezlik diapazonlarının ölçülməsinə şərait yaradacaqdır. Həmin anten modulunun texniki xüsusiyyətləri və idarə olunması həmin tədvir zamanı tədvir iştirakçılarının diqqətinə çatdırılmışdır. Əlavə olaraq qeyd edim ki, telekommunikasiya sənayəsi üçün ən müasir test, monitoring və analitik həllər təklif edən Kanada'nın XFOR şirkətinin istehsalı olan MaxTest e, Tester 730C tablet tipli müasir ölçmə cihazı fiberoptik şəbəkələrdə, e, habelə FTTX don şəbəkələrdə istifadə üçün tam e, avtomatlaşdırılmış Windows əməliyyat sistemi ilə işləyən proqram təminatı və müasir interfeyslə təchiz olunmuşdur. Muxtar Respublikada işdəfə istifadə ediləcək bu cihaz vasitəsilə fiber optik şəbəkələrin təchizlişi habelə texniki xidmət üçün e, effektiv ölçü cihazı olmaqla fiber optik kabellərdən lif birləşmə ikisinin e, yoxlanılmasına, uzunluğunu ölçməyə, kabel qırılmalarını aşkarlamaya imkan yaranır. Bunlarla yanaşı nazirliyin proqramçılarının və müxtar respublikada fəaliyyət göstərən banklarda çalışan informasiya texnologiyaları mütəxəssislərinin bilik səviyyələrinin artırılması məqsədi ilə e, Buta Global Enerji şirkətinin təşkilatçılığı ilə beynəlxalq arenada tanınmış Dell Technologies, Plus Cloud, Radius və Schneider Electric şirkətlərinin Türkiyə nümayəndəlikləri tərəfindən yeni nəsil məlumat mərkəzi infrastrukturları və yeni bulud texnologiyaları mövzusunda növbəti vebinar keçirilmişdir. Muxtar Respublikada bundan sonra da e, informasiya texnologiyaların inkişafı e, daim diqqət mərkəzinə saxlanılacaq və bu istiqamətdə ardıcıl tədbirlərin həyata keçirilməsi hər zaman e, öndə məsələlərdən biri olacaqdır. Ona görə ki, bu sahədə də inkişaf tələb eləyir və bu inkişaflarda ayaqlaşmaq çox önəmlidir. Həqiqətən də texnologiyadan söhbət açırıqsa, texnologiya hər zaman yenilənir və bu texnologiyalarla hələ -həl eldə rabitə və informasiya sayəsində texnologiyaların muxtar respublikamıza yenilənməsi bundan sonra da davam etdiriləcək. Fiberoptik magistral üzərində, ıı, belə deyək, Naxtəvanımızın gəlləşməsi həqiqətən də çox önəmli, ıı, belə deyək, gün üçün ən önəmli amillərdən biridir. Hər halda son illər Naxtəvanı sizə qəssən bütün sahələrdə sürətli inkişafın şahidi oluruq və eləcə də rəqəmsal istiqamətdə, texnologiya istiqamətində təşəkkür edirəm. Ayğır Xamid Suliyamıza gəldiyinə görə təşəkkür edirəm. Çox sağ olun, dəvətiniz üçün minnətdaram.